Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bugünlər mən çox dadlı, çox ləzzətli kartof yeməyi hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək için abunə olub bəyənməyi unutmayın və videolarımı sonradan izləyin. İndi isə keçək hazırlanmasına. Hazırlamaq için 1 kg kartofu xırda kub şəklində doğrayıram. Doğradığım kartofları bir qazanın içərisinə əlavə edib, üzərinə çıxacaq qədər su və bir çay qaşığı duz əlavə edib, ocaqda yumuşalıncaya dək qaynadıram. Kartoflar bişincəyə dək 300 qram Holland pendirini rəndədən keçirdirəm. Holland pendirini rəndədən keçirib bitirdim. İndi isə bir dəstə zəfərini xırda şəkildə doğrayıram. Artıq zəfərini doğrayıb bitirdim. Bu arada da kartofum bişibdir. Suyunu süzüb bir dərin qabın içərisinə əlavə edirəm və kartof əzərindən yaxşıca əzirəm. Kartofu yaxşı əzib bitirdim. İndi isə rəndədən keçirilmiş Holland pendirini və doğradığım zəfərini əlavə edirəm. Və yarım yemək qaşığı duz, yarım çay qaşığı qara istiot, yarım çay qaşığı qırmızı pul biber və bir çay qaşığı da sarı kök əlavə edib yaxşı qarışdıracağım. Kartofu da yaxşı qarışdırıb bitirdim. İndi isə bir dərin qabın içərisinə 2 ədəd yumurta əlavə edib qarışdırıram. Və bir boş qabın içərisinə 1 stəkan üyüdülmüş suxarı əlavə edirəm. Və başqa bir boş qabın içərisinə də 3 yemək qaşığı qarğıldan nişastası əlavə edirəm. Və indi isə başlayıram kartofları yuvarlaq top halına gətirməyə. Öncə əlimin içərisinə bu qaydada yayıb ortasına sosiska yerləşdirirəm. Sosiskanı yerləşdirdikdən sonra kartofları üzərinə bağlayıb yuvarlaq top halına gətirirəm. Kartofu yuvarlaq top halına gətirdim. İndi isə hər tərəfini qarğıdan nişastasına batırıram. Kartofun hər tərəfinə qarğıdan nişastası yaydım. İndi isə hər tərəfini yumurtaya batıracağım. Yumurtaya batırdıqdan sonra üyüdülmüş çörək suxarısının içərisinə batırıb hər tərəfinə suxarı yayacağım. Çörək ovuntusunun içərisindən çıxarıb əlimlə bu qaydada yuvarlaq hala gətirirəm. Suxarılar üzərində yaxşı qalsın deyə.
Və budur, mən kartofların hamısını yuvarlaq hala gətirdim. İndi isə bir tavanın içərisinə bitki yağı əlavə edib, ocaqda qızarıncaya dək bişirəcəm. Artıq kartoflar qızarıbdır. Ocaqdan götürürəm. Və budur mənim yeməyim artıq hazırdır. Gördüyünüz kimi çox asan və çox gözəl bir yemək oldur. Hər kəs hazırlasın. Görünüşü qədər dadı da mükəmməldir. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Və kanalıma hələ də abunə deyilsinizsə, abunə olub. Və zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı bəyənibsinizsə, Bəyənmə işarəsinə toxunub, like edin və videolarımı yaxınlarınızda paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.